Valideynlər məncə bu mövzuda daha da diqqətli olsunlar. Niyə? Çünki hər zaman axtarışda olurlar, bağça mövzusunda, məktəbə qədər hazırlıqda düşünürlər ki, övladları daha yaxşısına layiqdir, keyfiyyətlisinə layiqdir və niyə də yox. Elə biz də bu mövzuda yaxşılarının studiyamıza dəvət edirik. Landau məktəbə qədər hazırlıq və uşaq bağçasının tədris işləri üzrə direktoru Günel Məmmədova bizlə bərabərdir. Sabahınız xeyir olsun. Xoşgəlmişsiniz olsun, sabahınız xeyir. Öncə onu vurğulayım ki, çox gözəl auranız var. Düşünürəm ki, bu uşaqlar üçün ən vacib bir məqamdır. Sizin yəni uşaqların işləmək yaxşı işləməyiniz elə sizin auranızdan bəllidir. Elə maya yanaşmanı yaxşı elədi. Ümumiyyətlə məktəbə qədər və yaxud da bağçaya qəbul zamanı yəni ki, ilk sizlə qarşılaşırlar da. Çünki uşaqları siz görürsünüz. Yəni qaydaları necədir? Əslində sual ona ünvanlanır. Bilirsiniz, ilk uşaqlar bağçaya qədər təhsil mərkəzinə gəldikdə biz onları müsahibədən keçiririk. Və müsahibədə ya mən şəxsən, ya da ki, mənim müavinlərim iştirak edirlər. Həmçinin də psixoloq da olur bu müsahibədə. Ona görə... İndi oradakı... Bəli, buyurmayın. Neçə yaşda olur, məsələn, məktəbə hazırlıq qrupları? Elə valideyn var, çünki istəyir tez geçsin. Yəni, bir il deyir, kifayət etməz, 2-3 il geçsin. Neçə yaşdan başlayır? Ümumiyyətlə, nə qədər tez gəlsə, əlbəttə ki, o qədər yaxşıdır. Çünki bildiyiniz kimi dərslər ingilis dilində aparılır. O da biz üçün yad bir dildir. Bizdə məktəbə qədər təhsil 3 mərhələdən ibarətdir. 3-4 yaşlı uşaqlar üçün bağçamız mövcuddur. Ondan sonra məktəbə qədər hazırlıq. 4-5 yaşlı uşaqlar üçün hazırlığın birinci ilidir. 5-6 yaşlı uşaqlar üçün hazırlığın ikinci ilidir. Orada, çünki uşaqların elə bir yaş dövrü ki, orada məktəbə qədər də, bağça da olsun, çünki orada tədrisiz də oralıq ingilisində də. Onlar hələ oyuncaq dövründən çıxmayıblar deyə, onlara hər hansısa bir dilin tədris olunması, nəzərə alsaq ki, ölkəmizdə yəni ingilisili düzdür, öyrənilir, amma ailədə geniş vüsət almaya bilər. Yəni, o proseslər necə tənzimlənir? Bilirsiniz ki, 3-6 yaşlı uşaqlar, onların oyun motivasiyası, əyləncə motivasiyası çox yüksəkdir. Ona görə də biz əsasən əylənərək öyrənək metodundan işlədirik. Xalçada oyun oynayaraq, mahnı oxuyaraq biz onlara tədris edirik bu ingilis dilini. Sevməmə şansı, imkanı yoxdur. Bəs olur mu ki, yəni baxırsınız ki, bu uşaq, təbii ki, təhsilin keyfiyyəti çox yüksəkdir. Amma ola bilir ki, uşağın özündən də nələrsə asılıdır onun qavranılmasında. Görürsünüz ki, bu uşaqda ümumiyyətlə qavrama yoxdur və valideynə bunu bildirirsiniz ki, yəni biz əlimizdən gələni etdik, amma uşaqdan hansısa bir nəticəni gözləmək boşunadır yəni. Olub mu belə bir şey? Çox nadir hallarda olur. Heç bir faiz də deməzdim. Çünki uşaqlar bu yaşda çox tez öyrənirlər. Yeniliklərə açıqdılar. Və ona görə də biz görəndə ki, hansısa uşaqların ehtiyacı var əlavə dərslərə, mütləq ki, onları dərsdən sonra saxlayırıq. Tam təmənnasız, özümüz individual şəkildə məşğul oluruq. Ona görə bizə lazım olan bilik səviyyəsini çatdırırıq uşaqları. Ümumiyyətlə, çox o repetitorlar da olurdu. Özünü sığortalanmaq üçün, hər zaman yaxşı göstəriciləri nümayiş etdirmək üçün o qədər də savad olmayan şagirdlərlə işləmirdi. Amma görünür, sizdə heç də belə istisnalar yoxdur. Çalışırsınız ki, hər bir şəxs individual yanaşası. Qəbul qaydalarından danışdınız bu bağçaya və məktəbə qədər qəbul qaydaları. Misal üçün, orada artıq sizlə bərabərdirlər. Məktəbə artıq orada keçid necə başlayır? Yəni, imtihansız və s. keçə bilirlər, yoxsa orada da bir başqa mərhələ var? Biz öz məzunlarımızı, elə bil ki, preskulun məzunlarını birinci sinifə imtihansız götürürük. Çünki zətən uşaqlar il boyu təhsil səviyyələri nəzarət altındadır. Onlar imtihan verirlər, fərqli, baxmayaraq ki, balacadırlar, ancaq özlərinə məxsus testlər yazırlar. Ona görə də, yəni, ilk növbədə biz öz məzunlarımızı götürürük və onları imtihansız götürürük. Əlbəttə ki, təhsil metodikası vacibdir, mütləqdir. Maraqlıdır ki, sizdə bağça ola bilər indi orada bir çox fərqlilər olsun. Məktəbə qədər çoxunun maraq dairəsindədir. Ənənəvi təhsil prosesindən nə ilə fərqlənir? Orada yalnız fərqləndirən dildir, yoxsa digər üsullar da var? Bütün dərslər ilk növbədə ingilis dilində keçir. Biz riyaziyyata çox böyük üstünlük veririk. Çünki bildiyiniz qədərilə təhsilçilərimiz də bu təhsil sayəsindən gəliblər. Və ona görə elmə riyaziyyata çox böyük fikir verilir. Onunla yanaşı BSSL, çox gözəl fənimiz var, maraqlı fənimiz. Bu, ətraf mühit haqqında ilkin məlumatlardır, bilgilərdir. Uşaqların sosiallaşmasına çox köməkli göstərir.
Ondan sonra əylənərək öyrənək metodunu vaxtaşırı istifadə edirik. Parta arxasında uşaqları oxumağa, yazmağa öyrədirik ki, onlar birinci sinifdə adaptasiyaları daha rahat olsun, daha rahat keçsin. Məktəb qayda qanunları ilə onları yaxından tanış edirik. Yəni bu fərqliliklərdir də. Çünki fərqliliklərdir. Təbii ki biz o müqayisəni biz yox siz apara biləcəksiniz. Yəni bizim digər məktəbə qədər təhsil sistemindən fərqimiz nədir? Bir də biz siz nəyə vurğulamaq istəyərdim ki, biz məsəl üçün preschoolun birinci ilində beynəlxalq məktəbə qədər proqramını tədris ediriksə, artıq ikinci ilində birinci sinifin proqramını tədris edirik. Bir pillə öndə olurlar bizim şagirdlərimiz. Onu da nə üçün etməyə qərarlaşdırdıq? Çünki ümumiyyətlə məktəbimizdə 13 illik Böyük Britaniya proqramı 11 il ərzində keçirilir. Və bizim məzunlarımız məktəbi bitirərkən 2 attestat əldə edirlər. Həm yerli, həm də xarici. O yüzdən də onların həm Azərbaycanda, həm də istənilən bir xarici universitetə daxil olmaqlı. Ola bilirlər. Bundan başqa üstünlük nə ola bilər? Əslində, Landaun adını tez-tez eşidirik, ora maraqlananlar da çox olur. Filiallar nə qədərdir? Ümumiyyətlə, o artımla bağlı, sizə gələn müraciətlərlə bağlı hər hansısa bir yeniliklər gözlənirmi? İnşallah mütləq. Hal-hazırda bu yerləri, məkanları açıqlamaq istəməzdim. Amma şəhər içində planlaşdırırıq. Həm məktəbə qədər hazırlıq üçün, həm də məktəbin özü üçün. Demək ki, müraciətlər çoxdur. Müraciətlər çoxdur, tələbat çoxdur. Bilirsiniz, mən həmişə yadıma salıram ki, 2018-ci ildə biz fəaliyyətə başlayanda Zabitlər Bağında cəmi bir balaca filialımız var idi və 123 şagirdimiz var idi. Bu günlərdə şükürlər olsun ki, artıq 8 korpusumuz mövcuddur və 3000-dən artıq şagirdimiz var. 100-dən 3000-ə qalxıb bu təbii ki, düşünürəm ki, biz düzgün istiqamət almışıq. Mənim dərs bölgüsü maraqlıdır, yəni o saat dərs qrafiki maraqlıdır ki, uşaqları yormamaq şərti ilə həm də onlara o qədər bilgini hansı zaman çərçivəsində çatmışdır? Yəni orada da ənənəvi olaraq 45 dəqiqə əyləşməlidir. Yəni dərsin bölgüsü, fasiləmi, ümumiyyətlə dərsin ümumi müddətimi nə qədər olur? Əgər siz məktəbə qədər hazırlıqdan biz bəhs ediriksə, saat 9-dan 1-ə qədər bizim də əsas fənlərimiz keçir. Ondan sonra uşaqlar istəsələr uzadılmış günə və yaxud da hər hansısa bir dəyənəyə qala bilərlər. Amma əsas fəaliyyət 9-dan 1-əcən keçir. Dərslərimiz 40 dəqiqə olur, fasilə 10 dəqiqə şərti olmaq ilə. Bilirsiniz, dərslər 40 dəqiqə, yəni uşaq parta arxasında otura bilməz. Çünki bu yaşlı uşaqların konsentrasiyası 5-10 dəqiqədir. Ona görə də, əgər uşaqlar 5-10 dəqiqə yazı yazırlarsa, mütləq onlar 5-10 dəqiqə durub, hansısa bir musiqiyə qulaq asıb, mövzuya aid olan musiqiyə qulaq asıb, rəqs eləməlidirlər. Ondan sonra yenə də mövzuya aid olan bir oyun oynayırlar. Siz onları sıxlaşdırmırsınız da, onlar özləri oyun çərçivəsində artıq dərs keçdiklərinin sonradan fərqinə varırlar. Bəli, tamamilə doğrudur. Heyf ki, yenidən uşaq olmaq şansınız yoxdur bizim. Və mən baxıram orada ek Hər birinə fərdi yanaşma var, uşaqların hətta ötürülməsi, yola salınması proseslərində də maraqlananları görürük. Bəli, bəli, elədir, çünki uşaqlar fərqlidirlər, onların psixologiyası tamamilə fərqlidir. Ona görə biz çalışırıq ki, hər uşağın ürəyinə bir açıq qapaq. Yəqin ki, ora gələn hər uşaq dili mükəmməl səviyyədə bilmir. Amma təhsil orada ingilis dilində gedirsə, bu uşaqda yəqin ki, hansısa bir axsamalar olur, yəni o dilin mənimsənilməsi baxımından. Necə olur o? Məsələn, uşaq dili tam olaraq bilmirsə, o elmi yəqin ki, qavramaqda çətinlik çəkəcək. Əlavə ona dil dərsimi, əlavə hansısa danışıqlar aparılırmı və ya dərsdən əlavə? Dediyim kimi, əgər biz görürük ki, uşaq hər hansısa bir çətinliyi çəkirsə, onu dərsdən sonra təmənnasız şəkildə, öz müəllimi ilə individual şəkildə dərsi oxuyur. Amma inanırsınız ki, o uşaqların sayı çox azdır. Çünki biz lazımı olan, necə deyimsə, bu Britaniya kurikulumunu tam şəkildə adaptasiya eləmişik. Hər mövzuya aid... Məlim nə deyirsə, o dərhal monitorda... Yəni, bütün detalları düşünmüşsünüz. Bütün detalları düşünmüşüm. Monitorda o uşaq eşitdiyini və görür, ona görə tam anlayışı yaranır. Uşaqlara biz aydınlaşırıq, yəni hər şey belə detallı şəkildə, öncədən düşünmüş şəkildə aşılanır. Bəs müəllimlərin ora qəbulu necə həyata keçirilir? Yəni, orada hansı müəllimlərdə, onlar harada təhsil alır? İstərdik ki, o barədə danışasınız.
Bizim məktəbin çox gözəl bir layihəsi var. İxtisas artırma layihəsidir, Landau Akademiya. Və çox vaxtı biz müəllimləri tam təmənnası şəkildə bir il ərzində onlar bizim proqramı orada öyrənirlər. Sonra artıq onları işə götürürük. Və yaxud da müəllim başlayır müəllim köməkçisindən və pillə-pillə o bütün lazım olan təlimləri keçdikdən sonra açıq dərslər, bir sıra açıq dərslər göstərdikdən sonra biz onları artıq müəllim kimi yəni işə qəbul edirik. Yəqin ki, tərbiyəçilərdə də eyni proses gedir. Çünki onlar aşılayırlar, çünki o detalları onların vasitəsilə şagirdlərə ötürmək lazımdır. Ona görə də burada hər zaman diqqətli olmaq lazımdır. Bəli, həm tədris proqramını onlara aşılayırıq, həm psixoloji cəhətdən davranmalarını aşılayır. Yəni, bunu hamısını biz nəzərə alırıq. Düşünürəm ki, onun bir təhsil ocağı kimi üstünlüyü həm də ondadır ki, xüsusi marşrut ayrılıb. Yəni, uşaqların evdən, çünki bu valideynlər üçün əksər vaxtı böyük bir problemə çevrilir. Səhər valideyn özü də işə gecikir, səhər apar uşağı məktəbə qoy, özün işə gəlçək. Məktəbdə bilirdim, amma baxça və məktəbə qədərdə də eyni proses var, yoxsa yox? O avtobusları nəzərdə tutursunuz, bəli, var. Çünki şəhərin müxtəlif yerlərindən oraya gələ bilərlər, yəni elə bir təhsil ocaqdır ki, hər bir nöqtədə yoxdur və bu normal bir prosesdir. Yəni o detalda düşünülübsə, nə xoş, çünki çox vaxt valideynləri narahat edən mövzu olur. Bir də səhv etmirəmsə, həm də 9-cu sinifdən qəbul var. Çünki mənim tanıdığım insanlardan bəzilərinin övladları, məhz 9-cu sinifdir. 9-cu sinifə qədər başqa bir məktəbdə təhsil alıb, 10-11-ci sinifi məhz Landau-nu seçib. Bilirsiniz, o nadir hallarda olur, çünki proqram çətindir deyənə, uşaqlar müəyyən bir imtihanları verib keçməlidirlər məktəbə və ümumiyyətlə onu demək istəyirdim ki, bizdə pre-Landau kursları da mövcuddur. Yəni, istənilən bir sinifdə, birincidən olmasında 4-də, 5-də, 7-ci siniflərə qəbul edə bilərik şagirdləri. Amma onlar bir il ərzində o hazırlıq kursları keçirlər. Ondan sonra imtihanı müvəffəqiyyətlə verirsə, bəli, o məktəbdə gəlib oxuyur. Mən ekranda baxıram, müəllimlərin də əhvalı, yəni orada bir başqadır. Necə sevə-sevə şagirdləri öyrədirlər, onlarla bəraber rəqs edirlər hətta. Bəs onların motivasiyası necə saxlayırsa? Çünki insanda da bir gün əhvalı ola bilər, bir gün olmaya bilər, amma uşaq üçün onun fərqi yoxdur. O, hər zaman xoş əhvalı ruhiyyə görmək istəyir. Ümumiyyətlə, bilirsiniz, uşaqlar ki, daxil olurlar bu binaya, artıq hər şey unudulur. Mən özüm də uşaqlarla çox xoş deyirəm təmasda olmağa, danışmağa, onları qarşılamağa qapıda. Çünki onlar o pozitiv energiyanı sizə verirlər. Bax, siz dediniz ki, siz də valideynsiz və düşünmüsünüz ki, mənim öz övladım üçün nəyin olmasını istəyərəmsə, o həmin məktəbdə var. Elədir. Bax, siz valideyn kimi o məktəbin üstünlüyünü necə görürsünüz? Yəni, düşünürsünüz ki, məhz buna görə mən də övladımı bu məktəbə göndərərdim. Əslində, göndərmişəm də tam rahatlıqdan. Yəni, nəyə əsas tutub göndərmişsiniz, onu bilək? Bilirsiniz necə? Yəni, tam təmizliyə biz rəayət edirik. Bütün sanitar, bu bilirəm ki, anaların çox yaralı yeridir. Ona görə bütün onlara rəayət olunur. Təlimdən keçmiş, siz düzgün vurguladınız ki, bütün təlimləri, hətta psixologiya təlimlərini keçmiş müəllimlərdir. O uşaqlara individual yanaşırlar. Çox gözəl şəraiti var. Bütün resurslarımız var. Yaxşı, biraz psikiyyədir də. Tədrisi də layiqincə verilir. Məncə bundan artıq kamera müşahidəsi də var. Biz valideynlərə vermirik, amma xüsusi bir insan xüsusi bir otaqda oturub bütün o kameraları müşahidə edir ki, heç kimi incitməsinlər, tam normal şəraitdə dərs keçsin. Valideynlər də həssaslar, hər zaman silər ki, övladları təhlükəsiz bir mühitdə təhsil alsınlar, döyüsünlər, formalaşsınlar. Sizə təşəkkürümüzü bildirik. Çox sağ olun, Günün xanım, həqiqətən də. Burada da o əhval-ruhiyyəni ötürə bildiniz. Əminik ki, orada uşaqlarla da bir başqa əhval-ruhiyyəni yaşayırsınız, onlara xoş enerjini ötürürsünüz. Təbii ki, yerli təhsil sistemində belə bir təhsil ocağının olması elə mənim də bir valideyn kimi sevindirir. Doğrudan da alqışa layiq bir addımdır, təşəbbüs. Doğrular arzu edirik sizə işlərinizdə. Çox sağ olun və hər zaman ən keyfiyyətlisini seçmək diləklə sizlə sağlaşırıq. Balacalar sizi orada gözləyirlər, əminik. Sizin o xoş simanızı onlar da mütləq şəkildə görməlidir. Sizinlə sağolaşırıq və qısa fasilədən sonra ATV Səhər yenidən davam edəcək.